Ermənistanın çəkiləndirdiyi Oxçu çayda tədqiqatlar üçün plan proqramının hazırlanmasına başlanılıb. Məqsəd çayda aparılan monitorinqlərin genişləndirilməsi, o cümlədən fiziki kimyəvi analizlərə yanaşı biomonitorinqlərin aparılması, ağır metallara həssas indikator növlərin müəyyənləşdirilməsidir. Bu barədə əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən idarələrarası mərkəzin ekoloji məsələlər üzrə işçi qrupun növbəti iclasında bildirilib. İclasda dövlət başçısının Bəsitçay Dövlət Təbiət Qoruğunun fəaliyyətinin təşkili ilə bağlı tədbirlər haqqında sərəncamdan gələn irəli gələn məsələlər, o cümlədən qoruq ərazisində ekoloji vəziyyətin qiymətləndirilməsi istiqamətində görülən işlər və planlar haqqında müzakirələr aparılıb.